Şehir ruhlu, şair təbiətli, saz havalı torpaqlardan biri olan Aksafaya gəldik. Qədim adət-ənənələrini qoruyub saxlayan və gələcək nəsillərə ötürən diyara gəldik. Gəldik Zəlimxan kəndinə. Bugün burada gözəl bir toy var. Artıq nə gözəl, masalarımız hazırlanıb. Uşaqlar, siz keçin içəri, mən də gəlirəm. Bir dənə suyumuzu içim. Siz də evlərinizə, ofislərinizə, məclislərinizə mən Slavyanka suyu sifariş verə bilərsiniz. Ulduz 21-21-ə. Özləri gətirəcəklər. Keçdik, görək nə var, nə yox. Masalarımız artıq hazırdır. Xanımlar gecədən bax belə bir əziyyət çəkiblər, salatlar hazırlayıblar, turşular qoyulub ki, gələn qonaqlar bunlarla birinci başlasın, sonra isti yeməklərə keçsinlər. Xoş gördük. Canınız sağ olsun, çox sağ olun. Nə var, nə yox? Çox sağ olun, canınız sağ olsun. Necədir işlər? Yaxşı gedir, şükür Allah'a. Zəlimxanda vəziyyət nətərdir? Yaxşıdır, yaxşıdır. Hər şey öz qaydasında gedir. Əvvəl bu kəndin adı nə olub? Zəlimxan elə o vaxtdan. Elə əvvəldən Zəlimxan? Əvvəldən Zəlimxan kəndidir. Kimin şərəfinə qoyulub? Burada Zəlimxan adlı biri olub. Onun adına olub. Kəndin axsaqqalı olub, hə? Bəli, kəndin axsaqqalı. Siz qız evinin? Qohumuyam, dayısıyam. Mağara nəzarəti sizə veriblər? Xeyr, mənə verməyiblər, yəni əmləri burada nəzarət edir. Siz sadəcə oturub gözləyirsiniz, gəlsinlər, başlayaq, hə? Bəli, çox sağ olun. Onda bugün məclisdə qız toyunda daha çox kişilər görəcəyik, hə? Kişilər də var, qadınlar da. Qadınlar biraz aralı məsəfə oturur, kişilər bir yer gəlir. Yəni burada ancaq kişilər oturacaq? Kişilər oturacaq. Xanımlar içəridə oturacaq? İçəridə. Keçək içəri. Xanımlar artıq başlayıblar yeməyə. Nə gözəl. Gözəl gününüz olsun. Bəs ne kişilər başlamayıb? Kişilər də başlayacaq. Haçan? İndi birazdan. Biz yiyib içəndən sonra durub gedib oynayaq. Yox, qadınlar birinci deyiblər ki, yəqin xanımlar yesin ki, sonra gedib içəridə işləri görsün. Görmüşük işlərimizi. Görmüşük, gəlib oturmuşuq. Hardan gəlmişsiniz? Elə buradan. Zəlimxan kəndini. Xeyir iş bilib gəlmişsiniz. Bəli, bəli, qohumumuzdur. Sağ olun, çox sağ olun. Zəlimxan kəndinə xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Necəsiniz? Canına sağlığı, salavatı. Çoxdandır görmədiyinizləri burada görürsünüz. Əlbəttə ki. Məsələn, kimdir bax, çoxdandan görmürdünüz? Elə indi görür, 4 ildir, 3 ildir gəlmirəm kəndə, indi gəlmişəm. Haradan gəlmişsiniz? Biz Bakıda yaşayırıq. Hə, gözəl. Amma Zəlimxanlısınız. Yox, qıraq kəsə məndən. Hə, qonaq gəlmişsiniz. Qonaq gəlmişsiniz. Oğlan tərəfsiz, qız tərəf. Elə oğlan tərəfi mənimkidir, qız tərəfi mənimkidir. Bacımın nəvəsinin toyudur. Nə gözəl. Allah xoşbəxt eləsin. Amin. O birisi də xalamın nəvəsidir. Hə, qohumdular. Hə, qohumdular. Uzaqdan uzağa. Xalamın nəvəsidir, oğlandır. Lap gözəl. Bir bacının nəvəsi oğlan evidir, bir bacının nəvəsi qız evidir. Hə. Ona görə biz də Bakıdan gəlmişik. Allah xoşbəxt eləsin. Amin. Baylar yanacaq. Xoş gördük, nənə. Çox sağ olun. Mənim də qaynımın ölüm. Hə. Qaynım nəvəsidir. Mən özüm burada yaşayıram. Hə. Yaxşıdır vəziyyət burada? Yaxşı, məndən olacaq, yaxşıdır. Burada çoxdandır, kimi görmürdünüz, gördünüz? Elə bunlar. Mən özüm durur şəhərdə müsaadır. Gəlinizdir? Yox, qohumuq. Xalam qızı qanası özüm də başdan eltiyəm. Qohumuqdan aya döyüm. Görsünüz vəfasız, 3-4 ildən bir gəlib dəyirsiniz. Allah müşək, bir-birinci görürüm. Buradan burada, qəşən qatar da açılıb, şəraitli qatar. Səhər çıxdın, gün orta buradasın. Görüşdün, öpüşdün, yedin, içdin. Sonra minirsən axşam, səhər Bakıdasın. Hə, elədir. Nətərdir? Çox gözəl. Zaman deyilik ki, gərək. Valla, o gəl qatarın şəraiti elə gözəldir. Gözü yumub açırsan, görsən ki, buradasın. Valla, indi cavan olanda adam hər yerə getmək istəyir. Maşallah cavansız, toylara gəlirsiniz də. Toylara qaldırmayınır, çoxsuz. Geçim, obri qonaqları sonra efirdə baxıb deyəcəklər, heç biz tərəfə gəlmədi. Xoş gördük, həmişə xeyir işlərdi. Dedilər, sizin yanınızda oturun, bir qısma çörək yiyin. Yaxşı eləyirsiniz, yaxşı edəcək. Bugün yeməyə nə verəcəklər?
Demiblər. Öncədən elan eləmirlər. Demirlər mi? Ay qonaqlar, ay xanımlar, bugün yeməyimizdə bu var. Hər şey veriləcək, hər şey. Hər şey nədir də o, hər şey nədir? İsti yemək, isti yemək nədir? İsti yemək, aş, aksafallar nə verir? Borş var. Dolma. Yox. Salyanka yoxdur. Yox, yox. Niyə? Var, var. Var, salyanka da var. Gelip baktınız kazanlara. Bakmışam, biz kulluk eliydi, indi oturmuşam. Canı, canı. İştəmişsiniz oturmuşsunuz. İştəmişi, indi de oturdum. Salyankanı pişirdiniz. Salyankanı pover pişirir. Ha, siz ne inediniz? Biz de skoyları hazırladık. Blinçikdi, üç kulaqdı. Ondan sonra zdaliçnidi, limoza salatıdır. Çatacak amya. Amya da çatacak. Bunları size verende ne kadar dediler ki, ne kadar konağımız var, ona göre hesaplayın. 400 nöfer, 500 nöfer konağım her şeyi hazırlanır. Hərəsində 2-2. Yox, hər stola 3-3 qoyulur. Yox, deyən adam neçədə nə yeməlidir? Hərəsindən bir dənə. 4 nəfərə bir soy qoyulur. Hərəsindən bir girəndə dənə. Girəndə şərti kəsirsiniz, bəlkə bir 3-4 dənəsini birdən onda yedir. Onda da veririk. Artıq kim istəsə verirlər. Hə, onda əlavə hazırlayıblar. Siz elm xanlısınız. Xoş gəlibsiniz bizim kəndə, elimizə, obamıza. Həmişə xeyir işlərə gələsiniz. Sağ olun. Dərdin alayım. Həmişə qoylara gələsiniz. Amin. Elimiz, obamız həmişə sülh olsun. Əmin-amanlıq olsun. Prezidentimiz sağ olsun. Allah cavanlarımızı qorusun. Amin. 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 Neyniyək? Danışmaq istəyirsiniz? Danışdılar. Xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. O xanım da bir dənə. Xoş gəlmişsiniz, Allah xoşbəxt eləsin. Sağ olun, qızlar. Bir de sağ olun. Mən indi belə gedim, belə gedim. Buradan qapıdan gedim. Sizlərin gözəl günümüzdə. Toy musiqisiz olmaz, bir qəşəm musiqi havası, bir qol qaldıraq, oynayaq sonra keçək qız evinə. Toyumuzu mübarək olsun və çox hörmətli. Xəzər televiziyasından gözəl əməkdaşlarımız buradadır. Leylə xanım başlamaq, gözəl kollektiv. Sizləri salamlayıq. Sağ olun. Sağ Allah sizlərə can sağlığı versin. Həmişə qədəmlərinizdə belə gözəl yerlərdə gözəl toylar olsun və bir yerdə deyirik. Gəlin. Bir mübarək olsun, toy mübarək olsun. Ağbuz ürəklərdir, gözümüz aydın olsun. Gəlin mübarək olsun, toy mübarək olsun. Ağbuz ürəklərdir, oğlu gözlər olsun. Qazanın qırağına mı? Hə. Qonaqlar gələndə hara deyir, görən nə pişiriblər? Hər şey. Siz bəyimizin, gəlinimizin nənəsisiniz. Hə. Allah xeyir versin. Sağ olun. Allah xoşbəxt eləsin. Yaxşı olun, başlarınız var, qonlarınız var. Hə. Cana yananlar. Canı sağ olsun, hə. Hə, düz dedim. Məsələ bir dəyər verir. Hə, hə. Yib üçün gedəcəklər. Gelib orada burada danışacaqlar. Elədir. Olsun olar mı? Olsun olar mı Asinem? Hansı evdi? Budur. O da bu. O da bir oğlumun evdi. He. Bir heyet iki. He. Allah evdir. Getir kazanlara. Heyet oyunun gözelliği ondadır ki bütün el oba gelen gelen bilir ki ne kadar kazanlar, ne dedi kazanda yemeği pişirilir, her şeyi göz kabağında. Hoş geldiniz. Hoş gördük size. Allah sana güzel eylesin. Sağ olun. Allah sizlere çıkarsın. Allah hoş geldiniz. Sağ olun. Allah hamet hoş geldiniz. Amin. Ne kadar kazandılar? Ne kadar kazandılar? 4, 8, 9, 10, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35, 36, 37, 38, 39, 40, 41, 42, 43, 44, 45, 46, 47, 48, 49, 50, 51, 52, 53, 54, 55, 56, 57, 58, 59, 60, 61, 62, 63, 64, 65, 66, 67, 68, 69, 70, 71, 72, 73, 74, 75, 76, 77, 78, 79, 80, 81, 82, 83, 84, 85, 86, 87, 88, 89, 90, 91, 92, 93, 94, 95, 96, 97, 98, 99, 100, 101, 102, 103, 104, 105, 106, 107, 108, 109, 110, 111, 112, 113, 114, 115, 116, 117, 118, 119, 120, 121, 122, 123, 124, 125, 126, 127, 128, 129, 130, 131, 132, 133, 134, 135,
12 kazan. Ne var o kazanda? Dolma var, bozatma var, salyaka var, cüce var, aş var, kara var. Oy maşallah. Nereden gelmiş
kimsiniz siz? Kəndin adamıdır. Hə, Zəlimxan kəndinin nümayəndəsi. Hamısının ağzını aça bilirik. Mən gözümü. Açaq, açaq hamısının. Hə. Buna buğlama deyirsiniz. Dört qazan bozartma. Dört qazan bozartma. Bir tiyan aş qarası, plovun qarası. Aş. Plovumuzun ağzını bağlayaq. Benim də sizlər oldu. Qoy dəmlənsin. Həyətin cücələridir. Kət cücələridir. Bunu kişilərə verəcəksiniz. Sən sana da verəyim. Bu normalda kişilər üçün nəzərdə tutulur. Kişidən də arvad da eləyə bilir, amma heç eləmir. Bu əsl qışın malı deyir, soyuq dəyməyən çıxardacaq. Bu da bizim dolmalar. Biber və kələm, əla. Nə vaxt paylayırıq bunları? Bunu cəmaat oturan kim paylayır? Qazan aşını eləyirsiniz, nələr alırsınız? Qalır. Əvvəldən almışsınız? Hala yox. Yemək bir damda döyəcək qazanıyam. Belə neçəyə gəlirsiniz yemək pişirir? Yeməkləri. Bulam gəlirik, kəndin adamı görmətdən. Bunu siz... Zeynəbə axırda. Hə, onu da demişsiniz də, eşitdirmişsiniz də, qulağına pıçıldamışsınız 200 mat. Yox, 200 mat deməmişsiniz, qiymət deməmişsiniz. Nə verəndir? Hə, başqa nəyimiz var usta? Bunu qarışdırım, kömək eləyim. Əziyyət çəkirsiniz ə siz? Yox, mən qarışdırım da usta deyim, mənim də payım oldu. Gətmək söz də siz danışın, söhbət eləyin. Ki bu Zəlimxan kəndində nə var, nə yox. Belə tutun. Xoş gəlibsiniz. Gördünüz də gördüm kəndi, gözəl kəndi, balaca kəndi, dər yaşayır Allahın kəndi. Burada çox da cücə, nə qədər cücə kəsmişsiniz? 40 dənə. Evin həyətin cücələri idi. Mən sevirəm ki, kənddə kənd cücəsi bişirirlər. Gelirlər hazır o toyuqları alırlar, qoyurlar. Bu çox tatlıdır. Aksafa toyunda 40 dənə cücədən qəşən bir cücə bozartması. Mən bundan yiyəcəm usta. Yiyəcəm usta. Bəs orada nə var ay usta? Orada kəvab. Gedək kəvablar. Orada da qafana qoyaq. Getdi ora. Üstüdə necə keçir günlər? Şükür, şükür. Bunun qoxusu nəyə desən dəyər, hə? Nə? Kebabın qoxusu nəyə desən dəyər. Şükür, yaxşıdır. Hə? Yaxşıdır, yaxşı, yaxşı. Nə qədər ətimiz var burada? 30 kilo. Pişirmiş iyi hamısını? Yox, orada da var. Hə, növbə ilə. Bugün lülədir ancaq kebab. Qanat da var. Hə, bu cücə deyil amma. Lülə də var, qanat da var. Hə, başqa yoxdur. Başqa bu bəzi qonaqlar üçün bəzi kebablar hazırlayırlar. Yox, bizlər də yoxdur. Hamıya eyni gözlə baxırsınız. Hamı da eyni gözlə. Hə, bütün qonaqlar hamısı... Hamı toya gəlir. Hə, ürəyimizdir. Yəni, ay seçkili yoxdur. Hə, usta. Hə. Köməkçinizdir, yoxsa tələbədir? Hər kisindədir. Hə, hə. Azərbaycanda həmişə sülh bərqərar olsun. Heç bir valideyə müharibə görməsin. Amin. Ancaq və ancaq oğul toy, qız toy, nəvə nəticə toy görsünlər. Amin. Sizin də, bizim də canımız sağ olsun. Gələ bax, belə iştirak edək. Amin. Necəsizsin siz? Əla. Yaşasın Azərbaycan. Siz toylarda heç vaxt oynamırsınız, ancaq işləyirsiniz. Deyirəm, bəlkə musiqi ilə burada oynayaq. Sizlə mi? Hə, bir qol qaldıraq oynayaq. Deməli, toylarda əziyyəti çəkən yemək pişirilənlər, amma oynamırlar. Bugün usta ilə oynayırıq. Gəl, gəl, gəlin, siz də gəlin, gəlin, gəlin. O usta niyə gəlmədi oynamağa? Parmaqda qorxur. Qoy, bir dən orada musiqi havası çalsınlar usta. Zəlimxan kəndinin sakinisiz. Xeyr, aşağı kəsəmən sakinik. Hə. Qohum öydü. Aşağı kəsəmənə niyə İskra deyirlər? O, savxozun adı olub vaxtı ilə. Adı İskra olub. Yeni kənd olub, savxozun adı İskra olubdur. Aşağı kəməsi. İndi hal-hazırda aşağı kəsəmən. Tüm uşaqları hansı uşağı dindirsən, deyir İskradan gəlmişim. Deyirəm İskra haradır. O, İskra savxozun adı idi. Kəndin adı Yeni kənd idi. Hə. Hə. Siz oradan bura gəlmişsiniz, kebab pişirməyə. Hə. Gəlmişik, hələxiləş. Hə, sağ, axşamdan buradasınız. Axşamda burada kimsə axla 40 qohumu var burada hərəsi. Biz də maşınla gəlmişik. İndi bir yaxşı muska salangıdan bəri gəl, mən də sana sarıqayım. Nədən sənsin? Oradan bir tuş.
Yakın geldin mi? Koy, koy arvadın aşığına. Arvat oynamır seninle. Gel oynayayım bizimle. He, koyun onu o tarafa, o tarafa. Necədir vəziyyət? Mənim sinirləzətlidir. Həri? Həri, Azərbaycanda hey. Qoy həmşə belə suyuq olsun. Tav olsun, sad olsun. Biz də özümüz sinirləzək. Həmşə də toyda kəmat pişirəsiniz. Sağ olun. Mənə saqqal yoruldum axı. Sizin yolum olsunuz. Maşallah, oh. Maşallah. Xanım ardadır. Xanımın gözünə raxıydı. Niyə? Buradan xanıma bir salamımızı göndərin. Haradadır xanım? Aşağı kəsəmənlidə. Aşağı kəsəmənlidə. Yolunuzu gözləyir. Allah onu mənsiz, mənim onsuz eləməsin. Amin. Adı nədir? Adı Xeyransadır. Hə, Xeyransa xanım. Buradan sizə ateşin salamlar. Mən gedeyim içəri. Hərə bıraxıram daha təzdən səni. Xeyransa xalayla ilk gələn dəfə onunla oynayaq. Bəsdir mi? Hə, bəsdir, bəsdir. Sağ olun, sağ olun. Canınızı vurdu, sağ olun, biz de keçe göre kız evi ne işle məşğuldur. Gələndən elə qonaqlarla meraqlanmışız. Getdi. Her yeri qaynıyor. Her qonaq gələn bir işin ucundan yapışır, kömək eləyir. Hoş gəlibsiniz. Sağ olun, çok sağ olun. Aşar, daşar. Hə, nə var, nə yox? Sağ olun, sağ olun, Allah razı olsun. Canın sağ olsun. Çay işi sizdədir. Bəli, bəli. Samalar neçə litr tutur? Bu 100 litrlik, 80 litrlik, 100 litrlik. Neçə saatlə qaynayır? 40 dəqiqə qaynayır. Yalnız bəs eləyəcək bütün toya, yoxsa neçə dəfə qaynadırsınız gün ərzində? Bəs eləməsə bir dəfə qaynayacaq, çatırıracaq. Hə, qəşən çay dəmlif verəcəksiniz. İnşallah, inşallah. Əlaq, gözəl. Sizin üçün qəşən çay dəmlif verəcəksiniz. Əlaq, gözəl. Canın sağ olsun. Sağ olun, çox sağ olun. Sağ olun. Keçək orada, aç görək burada nə var. Sulardır, hə? Slavyanka. Hə? Slavyanka. Bugün bütün qonaqlar Slavyanka suları içəcək. Bütün toyları, ümumiyyətlə, Slavyanka sularsız təsəvvür eləmək mümkün deyil. Neyiniyək? Həyatın hələlik bu qədər. Keçək içəri görək qız neyiniyir. Hə? Babası. Gəlinin babası. Hoş, hoş gəlibsiniz. Çox sağ olun. Nə arzulamaq? Nə bilim, nə istəyirsiniz deyin. Onlara möhkəm can sağlıq, uzun ömür. Həyatda arzuladıq arzuladıq. Ən güzəlsiz rəsin arzuladıq. Ən xoşbəxt arzuladıq. Neçənci nəvənizdir? İkinci. İkinci nəvə. Nə qədər nəvəniz var? Allah saxlasın. 10. Sizin yoldaşınızdır? Babam oğludur, onun yoldaşıdır. Hə, sizin yoldaşınız. Hə, 10 nəvə var. Nə qədər uşağıydı? Heç oğlum var da, birini öyləndirməmişik. Dördünü öyləndirmişik. Qız yoxdur? Qızım yoxdur. O balacağın neçə yaşı var ki? 30. Vaxtıdır, hə? Qız tapmıram. İyi, bu boyda Kıstafada qız tapmadınız. Ümidinizi toylara dikmişsiniz ki, bəlkə toyda kimi görə. Toyda tapdıq. Sağ olun, sağ olun, sağ olun. Allah can sağlığı versin. Gəlinimiz burada. Ay maşallah, xoş gördük. Sağ olun, çox sağ olun. Bizim Səman Kəsəməllinin gözəl göyçək nişanlısı. Gələcək həyat yoldaş. Adın nədir? Lamiya. Necəsən? Yaxşı, neçə yaşın var Lamiya? 18. Hə, məktəbi oxudun. Universitet istəmədin, oxumaq, dedin ki, gedim ailə həyatı qurum. Bizim Sənanı necə bəyəndin bəs? Sənan mənə bir əhvalat danışıb, sən də danış görüm necə tanış olmuşsunuz, rəyinizi bir-birinizə necə açmışsınız? Özü sizə zəng vurdu, hansısa bir məclisdə görüşdünüz, necə oldu? Kimsə bunların hekayəsini bilir. Sənan yəqin buna bək-bək tapışırıb ki, danışma ha, hə? Tapışırıb sənə. Sənan o qədər tərbiyəli oğlandı, o qədər mərifətli oğlandı.
Allah onu xoşbəxt eləsin. Həmişə xoş günlərimizə eşidə inşallah. Bu, bəbsi bayırda axtarırlar. Dedilər, bə qonaqları qarşılayır. Nə var, nə yox anam? Sağ olun, xoş gəlmişsiniz. Yaxı, kürəkəndən razısınız? Nə qədər razısınız? Yerlə göy arası, yoxsa bu qədər? Yerlə göy arası. Qızınızı bax, köçürürsünüz. Etibar etdiyiniz adama. Bir araşdırdınız ki, nə olsun qohumdur? Araşdırdınız? Nənəsi ilə araşdırıb. Göndərdiniz ki, ged araşdır. Gəldi ilk sözü, nə oldu nənənin? Yaxşı olar. Dedi, ver getsin, hə? Yaxşı olar. Bir qızınız var elə? Oğlu var? Var. Balacadır, hə? 16 yaşı var. Hə, balacadır. İnşallah ondan görəsiz. Sağ olun, çox sağ olun. Cehizləri göndərmişsiniz, yoxsa hələ göndərəcəksiniz? Göndərmişik. Bakıya? Hı-hı. Hə, nə göndərdiniz? Allah verin. Allah xeyir versin. Oğlan evinə vaxt gəlir. Danışmısan sən onunla? Nə deyirsən on? Mesaj yazmayıb, Lami, mən çıxıram. Bəlkə bizdən vuraq. Mənim telefonumu bir dənə alaq görək. Sənin hardadır? Bütün qonaqlar intizarda gözləyir. Hələ tez deyir. Sənan, salam, necəsən? Sağ ol, sənin qızım. Yaxşı, sən bağlayırıq çəkilişdə, sən səsvi hamı eşidir. Sən üzvü görmədən əvvəlcə səsvi eşidirik, Lamiyə yanımızda. Allah yaxşı. Ürəyimiz tıp-tıp-tıp-tıp döyünür ki, indi gələr, bu saat gələr Sənan. Nə vaxt gələrsən Sənan? Bir haradasa bir, inşallah bir işin yarısına kimi gələcəyik bir saat. Ha, haradan gələcəksən? Biz inşallah Aksafan Qıraqçasından kəndirlə. Hə, yığışmısınız, xonçaları yığmısınız? Bəli, hər şey alacaq. Lamiyə ilə danışmamısan bugün? Səhər-səhərdən gəlib danışmışıq. Hə, danışmışsınız. Ürək sözlərini demirsən artıq ona səhər-səhər. Əlbəttə ki. Nə gözəl, nə gözəl, nə gözəl. Sağ-salamat gəlin, sizi gözləyirik burada. Yaxşı, oldu, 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 sağ ol. Hə, bəyimiz də gələcək birazdan. Qəşən yiyib içib oynayacaq. Cehizlərlə, xonçalarla yaxından tanış olacaq ki, görək. Qıraq kəsəməndən hansı adət ənənədə, hansı xonçalar gəlməlidir. Sənanı gedək özümüz gətirək bura. Gedək görək hansı hazırlıqlar gedir. Xonçalar hazırdır mı? Gedək Qıraq kəsəməndi kəndinə. Gəldik, çatdıq Qıraq Kəsəmənli kəndinə. Bəyimizin maşını hazırdır. Hələ hazırlayırsınız. Çilək apardı yolda. Hə, gələndə qopdu. Hə, onda bunu belə bərk-bərk bağlayın ki, sonra o boyda yol gedirik gəlimizin kəndinə. Uçub yolda qalmasın. Qalmaz. Hə, yaxşı. Hoş gördük. Hoş gəlirsiniz. Həmişə siz gələsiniz. Bax, bu elə o, ya qıraq kəsəmən kəndinə. Həmişə toylar olsun. Siz də gəlin. Bax, belə işıqlandırın. Bu xalqımız baxsın, bax, belə gəl. Sağ olun, çox sağ olun. Allah xeyir. Hoş gəlirsiniz. Gələn əhləri qədərim. Niyə belə sakitsiz? Hoş gəlir. Yuxarıda da xanım. Hə, o səsküy oradadır. Hoş gördük ata. Hoş gəlirsiniz. Allah bütün valideynlərə belə gözəl gün qismət eləsin. Günə mənim oğlumun qız tərəfindən xeyir işidir. Allah mübarək eləsin. Çox sevinçliyəm. Sevincimizin hər düdüyü yoxdur. Yenə deyirəm, Allah bütün valideynlərə belə gözəl, həmişə toy xeyir işi qismət eləsin. Ürək sözlərini qəşəng bir şeirlə deyə bilərsiniz. Və bütün qıraq kəsəməlini tanıyır ki, bilir ki, müəllim qəşəng şeirlə, ürəyi doludur şeirlə. Allah sizin arzuna rəhmət eləsin. Deyir, bir arzum var, sizə yaça gül bitə. Tər yasəmən dostdan dosta pay ola. Bulut bata, duman yata, çən ötə, ulduz ola. Günəş ola, ay ola. İnsafdırmı yaxşı ata yaxşını, yaxşı gərək, yaxşı tutsun yaxşını. Bir arzum var, yaxşı tapsın yaxşını. İki könül bir-birinə pay ola. Hüseyin Arim məhəbbətdən güc alar, el gözündə uzaldıqca uzalar. Bir arzum var, yallı yedə qocalar. Bir arzum da var, balalara toy ola. Allah hamı balasına xeyir işlemət eləsin. Bir daha xoş gəldin. Sağ olun. Allah xoşbəxt eləsin. Qardaşımın gözü aydın olsun. Allah yar yanan eləsin. Amin.
Ölüm, gəlişinizə çox sevindim. Sizin bütün kollektivinizə minnətdaram. Qardaşım gözü dolusu görsün. Amin. Yoldaşına da Allah rəhmət eləsin, ruhu şad olsun. Allah xoşbəxt eləsin. Amin. Fidayə qurban olur. Mən də bacısıyam. Allah xoşbəxt eləsin, oğullu qızlı olsunlar. Yar yandan olsun. Amin. Amin. Burasına da Allah Amin. Ruhu şad olsun anasının. Xoşbaxt olsunlar. Şeir demək istəyirsən. Hə, şeir Kəsəməndə hər 10 öydən biri şeir yazan idi. İndi nə şeir yazan var, nə o deyilən şeirləri deyən var, yazılan şeirləri deyən var. Elimizin, obamızın bir şairi var idi, Zakirəddin Şəmsdən oğlu. El oğulları bir şeir yazmışdı. Elin nəzərindən, haqqın gözündən, bəxtin ola düşməyəsən o el oğlu. Yoldaş satqınından, yaltaq sözündən, alışdan da pişməyəsən, el oğlu. İnsan kimi oturasan, durasan, nə xatirə dəyib qəlblər qırasan, nə pisliyi edəsən, qara vurasan, sərhəddini keçməyəsən, el oğlu. Zakirin qəlbi də od tutur, yanır, elə bel bağlayır, xalqa inanır, mənimcə dünyada kişilik qalır. Saf ürəkli, paş vicdanlı, el oğlu. Sağ olun, ah, sağ olun. Ol. Bu kəndin məşhurları var? Bənə. Var, əlbəttə ki, birinci mən deyərdim ki, Nüsrət Kəsəmən, Allah rəhmət eləsin. Sonra Hüseyn Arifdir, Allah rəhmət eləsin. Səməd Ağamalıoğlu, İlyas Abdullayev. Mərkəzi komitənin sədri olubdur, bizim Qıraq Kəsəmən olub. Ağamalıoğlu deyil. Vardır, məşhurları çox. İlyas Abdullayev, Biləndəri Abbasəli. Qaçaq Kərəm, İsrafil Ağa məşhurları olubdur. Ora keçim, oyun oynayırlar. Oyun oynayırlar. Görək kim udur, kim uduzur. Özdə burada oynayanda quzudan oynayırlar. Uduzan quzu verir udan tərəfə. Uduzan oxşuyursunuz. Salam mələkim, hələ bilinmir. Hə. Biz də bir əmi kimi arzu edirik ki, gün o gün olsun özləri gəlin gətsinlər. Xoşbaxt olsunlar. Allah ömür versin bizə gərək borcumuzu yerinə yetirək. Bir atının da görək nə düşəcək bəxtimizə. Bacarın bırax. Böyle güzel değeri vakti mehtaptayla israfçılık eləmək olmaz. Yani toy qabağı diye biz burada kısa bir fasilə var diye başımızı qatırıq. Reklam pauza. Belə deyək de size hoş geldin demek bilmirəm. Mən tərəfdə düşünmür. Çünkü siz bütün Azərbaycanın övladısınız. Yani siz hamıya hoş geldin deyə bilirsiniz. Elin obanın adamısınız. Biz bura belə deyək də qıraqdan gəlmə desək də alınar, alınmaz. Qardaşımızın övladının toyuna gəlmişik. Allah mübarək eləsin. Qardaşın qapısı da niyə? Bəli, bəli, qardaşımızın qapısı da. Gözü də olsun görsün. Bu elə obaya həmişə. Elə gələndə sizi görək ki, belə Xəzər televiziyasının komandası üzvləri burdadır. Xoş niyyətli, xoş görüşlər keçirirsiniz həmişə. Elə obayla toylara gələk. Allah toy bayramı qismət eləsin. Qardaşım dediyi kimi bu evə bu Gəlin dağsa gedən oğlan özü gələn gətirsin. Amin. Allah xeyir versin. Keçək içəri, görək bizim bəyimiz hardadır. Oo, maşallah. Necəsən sən an? Sağ ol, yaxşıyam. Siz necəsiniz? Yaxşı, həyəcanlısan? Əlləliyə. Həyəcanı saxlamışsan oğlan toyuna? 100%. Bizim qız danışdı ki, səninlə necə tanış olub? Harda tanış olub? Sən onun saqqızını necə uğramısan, ilk addımı kim atıb, hamısını bir-bir danışdı. Səncə nə dedi? Gördüm ki, yəni israf sözü işlətməzdi. Yəni, nə deyib? Sənin ağlına nə gəlir? Necə deyib? Nə deyib? Yəni, ücudə bir nəfər yəni deyibsə, opsi alam deməyə. Qorxursan birdən yalan deyərsən, yalanın açılar. Yəni, bizim birimizin yəni tanımağımızda, yəni valideynlərimizin düşünənlərdə kənar olaraq yəni tanışdıq olur və o tanışdıq sayəsində ki aşıq olmuşuz bir-birimizə, min könüldən bir könlə. Mən sənə atava təşəkkür edirəm ki, sənin kimi oğul böyüdüb, tərbiyəli, mədəni. Fidayata, bir sizi... Obri dayımız da yoxdur, gözə görünmür. Gəlin, yaxına gəlin. Mən sizə dərin təşəkkürümü bildirəm ki, belə bir oğlu yetişdirmişsiniz. Biz bir yerdə işləyirik. O qədər mədəni, öz yerini bilən, işinin peşəkarı, tərbiyəli bir oğlu böyütmüşsünüz. Yəni, gözünüz arxada qalmasın. Təşəkkür sizə birinci növbədə düşür, ata. Allah razı olsun, Allah ömür versin sizə. Həmişə Sənanın xoş xəbərlərini eşidəsiniz. Sağ olun.
Neyini ye, keçeyi çərbaha xonçalara. Gəlin deyir ki, hamısını özüm seçmişəm. Xoş gördü. Gəlin bir sinəsinə döyür, bir sinəsinə döyür. Bir dənə gözəl xonçalarım var. Hamısını video görüntü ilə özüm demişəm, nəyi harada qoyun. Düz deyir, yoxsa burada başqa qadınların əziyyəti var. Hani bacımız? Bacımız burada. Maşallah, tanımadım səni. Allah xeyir versin. Nə var, nə yox? Sağ olun, yaxşıdır hər şey. Bugün qardaşımın xeyir işidir. Biz çoxdan da gözləyirdik bugünü, yəni çox sevmişdik. Qardaşıma xoşbəxtlik arzu edirəm. İnşallah yarısını, yarısıyla qoşa yarısını. Başqa da atamın da gözü aydın olsun. Ananızın da ruhu şad olsun. İndi o görür, bütün bu xanımları, bu çəkilən əziyyətləri görür, ruhu şad olsun. Bizim qızımızın 18 yaşı var. Bəli, bəli. Həyata hələ yeni qədəm qoyur, 18 yaş. Ona nə öyrətmişsiniz, nə demişsiniz ki, a qızım, bunu belə eləyərsən, bunu belə eləyərsən, dediniz, demədiniz? Demişəm ki, biz necəyik, sən də elə ol. Siz necəsiniz? İnsan sevənik, mehribanıq. Qonaqpərvər. Qonaqpərvərik, böyük kiçik yeri bilənik. Şərtinizi şunda kəsmişsiniz. Bəli, bəli. Nə deyib, deyib, baş üstə, yoxsa əlbəttə, susub? Əlbəttə, hə. Siz nə desəz, o olacaq. Hə. Baxa xonçalara. Bunun içində gəlinin paşpaltarı. Bunu açıb daha göstərməyəcəksiniz. Keçmiş zamanlarda adət var idi ki, qız toyunda parça kəsdidə gətirərdilər qızın xonçalarını. Bir-bir açıb qonaqlara göstərərdilər. İndiki xonçaları görəndə artıq ona ehtiyac yoxdur. Elə xonçaya baxanda görürlər, hər şey var. Şiriniyyatımız var, paltarlarımız var. Sonra hamam ləvazimatları, dəsmalımız. Bunlar nədir? Bu bəyindir. Qızın atasına, babasına, qardaşına hədiyədir. Üç ədəd, hə? Sonra... Burada, bunların içində nə var? O, gəlinin geyimləri o. Bunun içində? Hə, o bağlamış. Hə, bağlamışsınız. Burada kəllə qəndimiz var, adətimiz, ənənəmiz var. Kəllə qənd mütləq şəkildə xonçalarda olmalıdır. Niyə? Bəy gəlinin indi Allah bilən məsləhətdir. Bir il olar, iki il olar, övladlar dünyaya gələndə məhz bu kəllə qəndi doğrayıb qonum qonşuya paylayacaqlar ki, ağzınız şirin olsun qızın bizim anası, evdə. Qızın anası eləyəcək. Onun qızın anası eləyəcək. Xınasını da içərisinə qoymuşsunuz. Burada kosmetik vasitələri, qızılları. Bəli. Bu qızılları gəlinimiz özü bəyənib. Bəli, bəli. Haradan almışsınız? Şəhərdən. Bakıdan. Bakıdan almışsınız. Çox xərcə salmayıb sizə? Yox, normal. Nə qədər xərcləmişsiniz buna? 3000. Sonra nəyimiz var? Elə qızıllar onlar olacaq? Bəli. Hə. Burada da var kosmetikası, gəlinimizin gülü, sonra xına, yaxdı da olacaq, hə, toyda? Bəli, toy. Və geyimləri, üzərimiz də var. Və salam, hanı bə tortumuz, meyvəmiz? Gələcək. Adətən görmüşük, şəkər bura, paxlava, top, meyvə. Onlar bizdə nişanda gedir. Hə. Nişanda aparmışıq. Hə. İndi bu xonçalar olacaq. Hə. Top da indi yoldadır, gəlir. Əla, bu qədər xanım var da hərə bir xonçanı götürsən. Nə qədər gedirsiz buradan xanım? Təxmini 30-35 nəfər. Maşallah, keçək onda buradan xanımların yanına. Xoş gördük. Xoş gördük. Tutun. Nətərsiz. Çox sağ olun. Yaxın tutun, belə rahat danışın. Allah köməyiniz olsun. Belə, belə, belə. Hə, bəy mənim daim nəvəsidir. Allah xoşbəxt eləsin. Daimin oğlu gözü gördüyücə görsün xoşbəxtliklərini. Amin. Amin. Sizin toyunuzda xonçalarda nə var idi? Burada nə var, ondan var idi. Tası çamadanda gəlirdi bizim vaxtımızda. Hamısı. Bir-bir göstərirdilər də mən deyən kimi. Hə, göstərirdilər. Göstərirdilər. Adınız nədir? Adım Hürmələk. Hürmələk. Nə gözəl addır. Bu Hürmələyin köynəyi, bu qızılları Hürmələyi. Bütün qonum qonşu el alba bildi ki, sizə nə gətirib oğlan evi. Hə, elə. Hə, sonra da gedib danışırlar ki, filan kəsin gəlinə bu qədər şey gəlmişdi. Elədir. İndi də danışırlar, elə. İndi də deyirlər. Denən danışmayan yox. Yaman soru suala çəkdim sən. Müəllimə burada kənddə dərs deyirsin. Yox, Aksafada. Aksafada. Hansı fəndən? Ana dil ədəbiyyat. Nə gözəl. Buyurun. Mən ən əsas birinci fidayət göz aydınlığı verirəm. Fidayət çox yaxşı oğlandı, yaxşı atadır, yaxşı valideyindir. Gözü aydın olsun. Evlatlarına xoş gün güzaran arzulayıram. Xeyir olsun, gözəl evlatları olsun, bir-birinin başa düşsünlər, xoşbəxt olsunlar. Sağ olun. Mən də demək olar ki, bu ailə dostumuzdur, Fidayə qardaşına illərin dostuyu. Allah rəhmət eləsin Nazilənin, inşallah ki, ruhu bizləndir.
Allah sen anı xoşbəxt eləsin, yar yanlardan eləsin. İnşallah ki, Rəbbim ürəyindəki nə gözəl arzular var, hamısını bir-bir həyata keçirsin. Gələcəyi gözəl parlaq olsun. Gəl yanımda otur, abibi. Bayaqdan hamıya baxırsınız. Qəşəyində qızıllarınız var, taxmışsınız, maşallah. Mən sizə hardan almışsınız bir dənə bu mədini, hardan almışsınız? Satandan. Yox, Bakıdan yoxsa başqa yerdə? Bakıdan. Gülə mən gülə sizə çox sağ ol, Leyla xanım. Mən sizə həmişə baxıram, həqiqətən, valla. Çox sağ ol. Biz sizi çox sevirik. Mən Fidalin balaca bacısıyam. Mən sən ana xoşbəxtçilik arzuluyuram. Özümə nə arzu edirəmsə, sən ana da onu arzu eləyirəm. Qoy bunlar xoşbəxt olsunlar ki, mənim qardaşım da rahat olsun. Rahat olsun ki, şükür Allaha, balalarım xoşbəxtdirlər, rahatdırlar. Baxsın, sevinsin. İkinci də öz ailəmiz adından, qohumlarımız adından sizə və sizin kollektivinizə öz təşəkkürümü bildirirəm. Yar yanlardan eləsin. Amin. Mən indi bildim, amin. Qadınlar bir yerə yığışanda nədən söhbət edirlər. Bir-birlərin qızıllarına baxırlar. Bundan da qəşəkləri var. Çıxmadan öncə sizin əziyyətiniz daha çoxdur. Bu evin sahibəsi sizsiz. Bütün bura gələn qonaqların qulluğunda siz dayanmışsınız. Mən də qaynıma deyirəm, gözü aydın olsun, xoşbəxt olsun balalar. Qaynım öz qohumluğunu davam elətdirmək üçün daha bir uğurlu evlilik istəyib qursun. Bu cavanlar onun o istəyini yerinə yetirsinlər. Xoşbəxt, mehriban, şirindir, gözəl yola getsinlər. Allah xoşbəxt eləsin, qaynımın gözü aydın olsun. Anasının ruhu şad olsun. Amin. Getdik. Çatdıq gəlimizin yanına. Adət necədir? İndi biz qıraq kəsəməlli adəti ilə gedirik, yoxsa Zəlimxan adətləri ilə? Kedigən, Zəlimxan adətləri. Zəlimxan adətləri. Kedigən yaxındırlardır, yəni bir-birə. Kəndi yaxındır, eyni adətdir. O zaman gəlsin, hansı adətlər olacaqsa, gəlinə qızıllarımızı taxırıq. İstəyirsən sən o əsl görüntüləri, ürəyincə istəyirsən o görüntüləri, kadrları, sən bizim İlqardan alı kameranı özün çək. Ürəyin istədiyin kimi. Əlbəttə, işimiz olur. O zaman buyur. İcazəmizlə. Əla. Bu harda olub Bəyəz toyunda çəkiliş eləsin? Yalnız Xəzərdə. Yalnız Xəzərdə. Buyur, bacı. Allah xoşbəxt eləsin, yar-yanlardan olsun. Amin, qoşa qarısından. Görsən, sən onu özü çəkirsən. Qızılları taxandan sonra nə edəcək? Kimi gəlini? Hə, sonra kimi götürüb gedirsiniz? Gəlini də götürüb çəkəcəyəm. Mağara. Hə, adət var ki, gəlin qızılları taxandan sonra mağara gedəcək. Heç gəlinə fotosesiya eləmirsən, sən çox qəşəng şəkillər də çəkirsən. Yox, hələ istəmir. İstəmir? Belə qəşəng bu Göyəzən dağında, nə bilim, Axtafanın gəzməli, görməli yerlərini bir fotosesiya. Sənin mən bildiyimə görə bir şəklin
Birinci yer tutmuşdur, resmini sözürəm. Bəli, 2019-cu ildə Azərbaycanın yəni foto müsabiqəsində, yəni qıraq kəsəməndə yəni çəkdim, yəni nənə ilə yəni tabağın yəni çəkmişdim. O 2019-cu ildə yəni birinci yerə layiq oldu. İndi yenə var mı namizəd elə şəkillər? Yox hələ ki. Yoxdur. Mən gözləyirəm bir şəkildə inşallah. Elə bir şəkil çək, bir səs dalsın. İnşallah. Bəs eləyir, məncə bəyi çox işlətməyək toyunda İlqar. Bəy onsuz da çox həyəcanlıdır. Ona görə neynirik, yedirik mağara. Allah xoşbəxt eləsin. Hər bir valideynin böyük arzusudur ki, evlat toyu görsün. Şükür Allaha ki, bugünkü gün mənə qismət olur, mən bir oğlumun toyunu görürəm. Bunlara nəsə uzun ömür, ailə saadət, ailə xoşbəxtliyi. Bir-birinə qarşı səmimi olsunlar, bir-birinə qarşı bir-birini başa düşən olsunlar. İnşallah hər bir çətinliyə hazır olmağınız lazımdır, hazır olun ki, o çətinliklər sizi həyatda qarşınıza çıxacaqdır. Onları dəf eləmək, onların öhdəsindən gəlmək sizin iradənizdən asılı olacaqdır. Allah sizləri də var eləsin. Amin, amin. Bir atamızdan da xeyir dualar. Xoşbəxt olsunlar. Allah həyatda nə arzular var, ona çatsınlar. Allah xoşbəxt edir. Başqa sözüm yox. Can, ata, deyirlər ki, atan xeyir duası həmişə qızlara çatır. Ona görə hər zaman ağzınız xeyirli dualı sağ olsun. Sağ olun. Allah razı olsun. Sağ olun. Sağ olun. Həzarat vaxtı. Gedirik qonaqları çox gözlətməyə. Buyurun. Sağ olun. Ailə quran cütlüyümüzə burdan xoşbəxtlik diləyirik. Sevgi əsasdır. Növbəti həftə görüşmək ümidilə. Hələlik.